Hər vaxtınız xeyir olsun, hörmətli qardaşlar. Bakı şəhərindən mən Xanlar Alqayd. Azərbaycanımızın gözəl bir dilbər güşəsi olan Bərdə rayon Dəymədallar kəndində Elşən qardaşı salamlayıram Azərbaycanımız adından. Çünki gözəl xeyir işlərlə məşğuldur, zəhmətkeş qardaşımızdır. Azərbaycanımızın hər bir güşəsindən göndərilən yardımlar var. Bakımızdan, Gəncəmizdən, Şəmkirdən, Şamaxıdan, Kürdəmirdən, Ağsudan, Borçalı mahalından, Qərbi Azərbaycandan, hətta Ulu Göyşə torpağından bizim bir Ağbıçay anamız var. Fatma anamız, Fatma nənə öz balaları ilə, nəvələri ilə göndərdikləri yardıma görə çox sağ ol deyib minnətdarımı bildirirəm. Moskva şəhərində bizim bir dost evimiz var, Dom Druzey. Orada mənim Azərbaycanımın hər bir dilbər güşəsindən olan Azər qardaşları salamlayıram. Və göndərdikləri yardımlara görə çox sağ olun deyirəm. Azərbaycanımızın qeyrətli oğlanlarının qadasını alım. Min şöhrət yetirir, min ilham verir. Ulduzlu sinəsi Azərbaycana. İndi alqış deyib salam göndərir bütün yer kürrəsi Azərbaycana. Nizami dəryadır, mavi dənizdir. Nəsimi günəşdən, aydan əzizdir. Anam laylasından daha əzizdir. Bir ən əlhəq səsin Azərbaycana. Şöhrət ulduzlardan soraq gətirdi. Bir dağın üstünə min dağ gətirdi. Al qayt, yenə də bayraq gətirdi. Zəhmətin bəhrəsi Azərbaycana. Eşq olsun mənim Azər qardaşlarıma. Hər birinə can sağlığı arz edirəm. Xanlar, al qayt. Salam, əziz və dəyərli izləyicilər. Hər vaxtınız xeyir olsun. Hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bugün də bizim həyətimizdə qurbanlıq heyvan kəsilir. Həmişə olduğu kimi Azərbaycanın xeyirxah insanlar tərəfindən qurbanlıq heyvanlar kəsilir. Və bizim soydaşlarımıza, qardaşlarımıza, bacılarımızın ailələrinə çatdırılması üçün. Bugünkü qurbanlıq heyvanımızı bizim Rusiyanın Komi şəhərində yaşayan Şəmkirli əmimiz tərəfindən kəsdirilir. Əmimizin bir gözəl nəvəsi dünyaya göz açıbdır. Əmimiz nəvəsinin dünyaya gəlişi münasibəti ilə bax, bir gözəl iş gördürür, qurban kəsdirir və bəyək qeyd etdiyim kimi bizim qardaş-bacılarımızın ailələrinə aparıb çatdırılması üçün. Bugün də Qaryada kişi köməyimizdədir, Rafiq qardaş köməyimizdədir. Sabahın xeyir olsun Qaryada kişi. Sabahınız xeyir. Allah qəbul eləsin Allahın qardaşın nəvəsinə. Uzun ömür versin, göz dolusu görsün. Çox sağ ol. Biz də bunun əziyyətini çəkməyə hazırıq. Çox sağ ol, çox sağ ol. Rafiq qardaş, sabahın xeyir olsun. Sabahınız xeyir, Allah qardaş, canlar sağ olasın. Kəsdirdiklər qurbanlıqda qəbul edəsin. Amin, inşallah. Çox sağ olsunlar. Amin, inşallah. Buyura bilərsiniz. Bismillah, Allahu Əkbər. Deməli, əziz izləyicilər, Qaryada kişinin bildiyiniz kimi elan etmişdi ayın 8-ci övladının xeyir işidir. Ancaq Qaryada kişi ona baxmayaraq qeyd edib ki, yəni hər zaman xeyirxalq insanların göndərdiyi, yəni kəsdirdiyi qurbanların əziyyətini çəkməyə hazıram. Hətta belə, yəni xeyir iş günü olsa belə, yəni 8-ci günü də, yəni Qaryada kişi qeyd edib ki, hazıram. Allah Qaryada kişi canını sağ eləsin, ömrünü uzun eləsin. Deməli, əziz qardaşlar, bizim hal-hazırda, bax, bu heyvandan sonra 4 qurbanımız var. Dünənlərim biz 4 qurbanın, yəni xeyirxalq insanlar tərəfindən 5 qurbanlıq heyvanın kəsilməsinə bizə tapşırılıbdır. Bugün birini kəsmişik. Sabah və bütün gün, yəni bu 2 gün ərzində də 5-ini, 4-ünü kəsəcəyik inşallah.
Allah qəbul edəsin. Amin inşallah, amin inşallah. Əziz izləyicilər, hal-hazırda qar yağdakı heyvanımızın soyulması ilə məşğuldur. Mən istərdim qar yağdakı heyvanımızı soyub hazırlayana qədər dünəndən bu günə kimi, yəni indiki hal-hazırda çəkiliş anına qədər saat 6-nın yarısına qədər bizə göndərilən maddi yardımları mən inşallah sizlərin nəzərinə çatdırım. Deməli, əziz izləyicilər, dünənlərim həm rəsmi ananın evinin alınmasına, həm İlhamə ananın evinin tikintisinə, deməli, maddi dəstəklər olubdu. 11 şəxslər tərəfindən, rəsmi ananın evinin alınmasına 11 şəxslər tərəfindən İlhamə ananın evinin tikintisinə maddi dəstəklər olubdu. Mən istərdim o şəxslərin adlarını çəkəm. Deməli, dünənlərim, əziz qardaşlar, Rusiyadan, Moskva şəhərindən, deməli, Dom Dirzey dostlar evindən 13 min rubl pul vəsaiti göndərilibdir. Onun 5000 rublunu İlhamə ananın evinin tikintisinə, 5000 rəsmi ananın evinin alınmasına, 1000 rubl Gülşan balamız üçün və 2000 rubl Ruslan üçün qardaşlarımız maddi dəstək göstəriblər. Növbəti şəxs yenə Rusiyadan, Moskva şəhərindən, Göyçan mahalının Qanlı kəndindən Fatimə nənəmiz 6000 rubl pul vəsaiti göndəribdi. Onun 3000 rublunu rəsmi ananın evinin alınmasına, 3000 rubl isə İlhamə ananın evinin tikintisinə göndərilibdi. Deməli, növbəti şəxs yenə Rusiyadan, Moskva şəhərindən, Şəki rayonunun kiçik Dəhnə kəndindən bir qardaşımız 2000 rubl pul vəsaiti göndərilibdi. Onun 1000 rublu rəsmi ananın evinin alınmasına, 1000 rubl isə İlhamə ananın evinin tikintisi üçün. Və növbəti şəxs yenə Rusiyadan, Moskva şəhərindən, Hacıqabır rayonunun Polanı kəndindən bir qardaşımız 1500 rubl pul vəsaiti göndəribdi, yəni ərzaq alınması üçün. Növbəti şəxs yenə Rusiyadan, Moskva şəhərindən, Kürdəmir rayonundan bir qardaşımız 2000 rubl pul vəsaiti göndəribdi. Növbəti şəxs yenə Rusiyadan, Ufa şəhərindən bir qardaşımız, adını çəkilməsini istəməyən qardaşımız 1000 rubl pul vəsaiti göndəribdi. Növbəti şəxs yenə Rusiyadan Lənkəranlı qardaşımız 6000 rubl pul vəsaiti göndəribdi. Onun 3000 rublu İlhamə ana üçün, 3000 rubl rəsmi ana üçün. Növbəti şəxs yenə Rusiyadan Tümen şəhərindən Cəlləbat rayonunun Bayxanlı kəndindən 2500 qardaşımız 2500 rubl pul vəsaiti göndəribdi ərzaq alınması üçün. Növbəti şəxs yenə Rusiyadan Moskva şəhərindən Gədəbəy rayonunun Arıqdam kəndindən bir qardaşımız 4000 rubl pul vəsaiti göndərib. 2000 rubl İlhamə ana üçün, 2000 rubl isə rəsmi ana üçün. Növbəti şəxs yenə Çindən, Çin Respublikasından bir qardaşımız 50 manat pul vəsaiti göndərdi rəsmi ananın evinin alınması üçün. Və sonuncu şəxs yenə Rusiyadan Gədəbəy rayonunun Arıqdam kəndindən bir qardaşımız 2000 rubl pul vəsaiti göndəribdi. Onun 1000 rublu İlhamə ananın evinin tikintisinə, 1000 rubl isə rəsmi ananın evinin alınmasına. Keçək, deməli, buradan İlhamə ana üçün göndərilən yardımları çatdıraq sizin nəzərinizə. Deməli, dünənlərim, İlhamə ananın evinin tikintisi üçün Ukraynanın Kiyev şəhərindən bir qardaşımız 100 dollar maddi dəstək olubdu bizə. Növbəti şəxs Şirvan şəhərindən olubdu. Bizim hesab nömrəmizə 20 manat pul vəsaiti göndəribdi İlhamə ana evinin tikintisi üçün. Və növbəti şəxs yenə Rusiyadan bir qardaşımız Sibirdən, Sibirin Kemerov şəhərindən 2000 rubl pul vəsaiti göndəribdi. Növbəti şəxs, bəyək qeyd etdiyim kimi, Moskvadan, deməli, Domdres dostlar evindən bəyək qeyd etdim ki, 13000 rubl pul vəsaiti göndərmişdi. Onun 5000 rublunu İlhamə ananın evinin tikintisi üçün. Növbəti şəxs Rusiyadan, Moskva şəhərindən, bəyək qeyd etdim kimi, Fatimə nənəmiz 3000 rubl İlhamə ananın evinin tikintisi üçün maddi dəstək olubdu. Növbəti şəxs yenə Rusiyadan, Qazax rayonunun Qazax rayonunun Çaylı kəndindən
Nicat Zaman oğlu tərəfindən 1000 rubl pul vəsaiti göndərildi. Buradan Qazax rayonunun Çaylı kəndinə qucaq dolusu salamlarımızı göndəririk. Nicat qardaş, Allah canını sağ eləsin, ömrünü uzun eləsin. Və növbəti şəxs Moskvadan Şəki rayonunun Kiçik Təhnə kəndindən bir qardaşımız 1000 rubl pul vəsaiti göndərildi. Növbəti şəxs yenə Rusiyadan Surqutdan Qovlarlı qardaşımız deməli 1500 rubl pul vəsaiti göndərildi. Onun 500 rublu Niyamətdin qardaşımız üçün, 1000 rubl isə evin tikintisinə. Növbəti şəxs bayaq qeyd etdiyim kimi Rusiyadan Lənkəranlı qardaşımız 6000 rubl pul vəsaiti göndərmişdi. Onun 3000 rublu İlhamə ananın evinin alınması tikintisi üçün. Və növbəti şəxs yenə Moskvadan Gədəbəy rayonunun Arıqdam kəndindən bir qardaşımız 2000 rubl pul vəsaiti göndərib. Sonuncu şəxs yenə Rusiyadan Gədəbəy rayonunun Arıqdam kəndindən bir qardaşımız isə 1000 rubl pul vəsaiti göndərildi. Allah hər iki qardaşların canı sağ etsin, ömürlərin uzun etsin. Deməli, əziz izləyicilər, gözəl qardaşlar, dünən İlhamə ana, rəsmi ananın evinin alınması üçün bizə 22000 rubl, üstəgəl 50 manat Azərbaycan manatı ilə pul yardım olunubdu. Bu da cəm şəkildə 608 manat pul edir. Həmən 608 manatın üstünə biz əlimizdə olan 14873 manatı gələndə bu da edir 15481 manat. Hal-hazırda əziz qardaşlar, rəsmi ananın evinin alınması üçün bizim kəsir pulumuz 3518 manatdır. Təkrar edirəm əziz qardaşlar. Dünəndən indiyənə qədər rəsmi ananın evinin alınması üçün qardaşlarımız tərəfindən 22000 rubl, üstünə gəl 50 manat. Bu da edir cəm şəkildə 608 manat. 608 manatın da üstünə biz dünənki cəmlədiyimiz 14873 manatı gəldik. Bu da etdi 15481 manat. Rəsmi ananın evinin alınması üçün bizim kəsir pulumuz, yəni 19000 manatı tamam etmək üçün 3518 manat kəsirimiz var. İnşallah bərpa edərək yerdə qalan kəsirimizdə. Və keçək İlhamə ana üçün göndərilən maddi yardımın cəm şəkilini və cəm məbləğin. Deməli, dünənlərim indiyənə qədər 19000 rubl, üstəgəl 100 dollar, üstəgəl 20 Azərbaycan manatı. Cəm şəkildə 672 manat isə İlhamə ananın evinin tikintisi üçün bizə maddi dəstək olubdu. Deməli, biz 672 manatın üstünə dünənlərin bizim əlimizdə qalan 116 manatı da gəldik. Bu da etdi 788 manat. İndi biz həmən 788 manatın 700 manatını Əsəd ustamız üçün verəcəyik. Əsəd ustamızın zəhmət haqqını və əlimizdə 88 manat pul vəsaiti qalacaq. Hal-hazırda İlhamə ananın evinin tikintisini bax indiki anına qədər bizim deməli ya materiala ya hər hansısa bir ustaya borcumuz qalmır. Əlavə olaraq əlimizdə 88 manat pul vəsaiti qalacaq. İnşallah ümid edirəm ki, dəyərli qardaşlar, qısa bir müddətdə İlhamə anamızın da evini tikib başa çatdıracağıq və rəsmi ananın da evini alıb övladlar üçün biz aparıb onları o evə yığacaq. Hal-hazırda çəkilişimizi mən saxlayıram və çəkilişimizin davamını inşallah qurbanlıq heyvanının ətini paylayacaq və həmən prosesi çəkib sizlərə nəzərdə çatdıracaq. Deməli, əziz izləyicilər, artıq bizim qurbanlıq heyvanımızın əti hissələrə ayrıldı. Bugünkü qurbanlıq heyvanımızın əti, deməli, 12 hissiyə ayrıldı. 12 hissiyə ayrıldı və ciğəri, baş ələyəği isə, deməli, bir ailəyə veriləcək. Yerdə qalan ətlər isə, yəni 12 gördüyünüz pay müxtəlif ailələrə inşallah çatdırılacaq. Burada, əziz izləyicilər, bir pay biz bugünlərim, yəni bir nəfər şəxsin köməyi ilə Ağdamda yaşayan bizim bir oruç tutan ailəmiz var, ailə var, bacımız var və o bacının ailəsinə bugünlərim
yola salacağıq. Özümüz getməyəcəyik. Sadəcə olaraq, yəni bir nəfər şəxs gedəcək o ailəyə iftar süfrəsi verəcək. Biz həmən iftar süfrəsinin ətini bax yola salacağıq burdan. Şəmkirli qardaşımızın kəsdiyi qurbanlıq heyvan əti ilə bu günlərim Ağdamda məcburi köşkün qəsəbəsində yaşayan bir bacımız bax bu günlərim bu ətin qurbanlıq heyvan əti ilə iftar süfrəsi verəcək. Deməli, əziz izləyicilər, gözəl qardaşlar, bu gün ola bilər ki, biz yenə 4 baş heyvan kəsə bilərik, yəni ola bilər. Çünki 4 baş hal-hazırda bizə heyvan alınması üçün qardaşlarımız maddi dəstək göstəribdi, pul vəsaiti göndəribdi. Biz əgər bu günlərim çatdırıb 4 baş heyvan da kəsəsi olsa, həmən heyvan ətini Ağcabədi və Ağdam rayonunun kəndlərində məcburi köşkün ailələrinə, yəni qəsəbələrdə yaşayan ailələrə çatdıracaq sizlərin iştirakı ilə, yəni çəkiliş vasitəsilə özünüz də baxıb şahid olacaqsınız. Qar yağdı kişi, bir daha Allah canını sağ etsin, sağ ömrünü uzun etsin, Allah o gözəl balayında xoşbaxt eləsin. Əziz izləyicilər, qar yağdı kişinin ayın 8-i övladının, qız övladının xeyir işi olacaq. Yəni, bəri başdan sizlər də təbrikə qoşula bilərsiniz, qar yağdı kişini təbrik edə bilərsiniz. Sağ olun. Allah bu qurbanı kəstirən olan canı sağ eləsin. Allah qəbul eləsin. Amin, inşallah. Bütün nə qədər qurban kəsilsə, hamısının zəhmətimi halal verirəm. Halal xoş. Sən də həməşə belə xeyrxah işlərlə arxasında duranda, mən də sənin arxanda durub kömək edəcəm. Çox sağ ol. Hamımızın, cəmi Azərbaycanımızın arxasında uca Allahımız. Amin. Amin. Gözə görünməz Allahımız dursun. Gözə görünməz Allah Azərbaycan xalqını, Azərbaycan dövlətini qorusun. Azərbaycanın Amin. Əskərlərin olsun. Allah o Şəmkirli qardaşın da canı sağ eləsin. Amin. Uzusun, bol eləsin. Belə qurbanlardan ki, kəstirir. Allah onun köməyində dursun. Çox sağ olun, qadınım. Yəni, əziz izləyicilər, biz burada Şəmkirli qardaş deyirik. Bəlkə də bizim izləyicilər elə fikirləşər ki, yəni Şəmkirli qardaş bir şəxsi xeyir. Şəmkirli qardaşlar, yəni müxtəlif qardaşlardır. Biz sadəcə olaraq adların çəkmirik, qardaşlar icazə vermir ad çəkilməsinə. Yəni müxtəlif insanlar, yəni Şəmkirli qardaş və yaxud Gəncəli və yaxud Bərdəli, yəni bir şəxs kəsdirmir də. Yəni bu heyvanı məsələn kimlərsə fikirləşir ki, eyni adamdır. Xeyr. Kimlərin qurbanı var, kimlərin niyyəti var, o insanlar kəsdirir. Sadəcə biz adların qardaşlar çəkilməsini İcazə vermir. Deməli, mən istərdim şərh bölümündə bizə qurbanlıq heyvanın alınması ilə bağlı fikir bildirən qardaşlara fikrinə cavab verim. Deməli, izləyicilərimiz yazır ki, qurbanlıq heyvanını neçəyə alırsınız? Bax, əziz qardaşlar, əziz izləyicilər, qurbanlıq heyvanı, misal üçün, bizə hansı qardaş, hansı məbləği göndərir, biz Həmən məbləğdə alıq, misal üçün 170-ə də alıq, 180 manata da almışıq, 200 manata da almışıq. Yəni, o heyvanın çəkisindən asılıdır. Fərqli-fərqli çəkilərdə olur heyvanlar. Bəli, biz qardaş bizlə danışır, misal üçün qeyd edir ki, mən qurbanlıq heyvan kəstirmək istəyirəm, mən nə qədər vəsait olaraq göndərim. Bax, biz də qeyd edir ki, bax, yəni biz aldığımız heyvan, yəni ən aşağı aldığımız heyvan, bax, indiyənə qədər bu həyatda kəsdiyimiz Qurbanlıq heyvanın ən aşağı aldığımız, yəni 165 manat olubdur. 165 manat. Və qardaş misal üçün 200 manat göndərir. Deyir ki, oradan məsələn bir dənə heyvan alarsınız, oradan bir 10 manat da maşınıza yanacaq pulu. Biz də məsələn gedirik, tutaq ki, 200 manat əlimizdə pul var. Biz allıq, elə olub ki, məsələn 175-ə də heyvan almışıq. Qardaş qeyd edib ki, misal üçün, 180-lı heyvan al, biz elə olub ki, 175-ə də almışıq. Çünki heyvan satan qardaş, misal üçün, 180-lı heyvanı bizə, deməli, 175 manata veribdi, deyib 5 manatda mən keçirəm, yəni qurbanlı heyvan olduğu üçün. Biz isə dərhal həmən qardaşa zəng edib qeyd edir ki, bax qardaş, siz 180 manatlıq heyvan demişdiniz, biz isə aldıq bu heyvanı 175 manata, yəni, Satan insan bizə bu qiymətə verdi və qardaş isə dərhal qeyd edir ki, yəni həmən vəsait orada olan 5 manatda sizin halal xoşunuz olsun, yəni yanacağınıza istifadə edin.
Yani bu heyvanın da əziz qardaşlar alınmasında bizə yani başqa bir şəxs köməkli edir. Çünki elə olur ki bu qurbanlıq heyvanımızı gedib məsələn bazardan alınır. Orada da 10 manat deməli yol pulu istifadə olunur bazardan gedib alınmasına görə. Yani bir sözlə heyvan hər qiymətə heyvan var. 300 manata da biz heyvan ala bilərik. O heyvan deməli əziz izləyicilər ilk qurban ətimizi biz verəcəyik qonşumuz Güllü nəniyə. Ruslan məktəbin vaxtına qədər Güllü nəniyə ver gəl. Denən ki Şəmkirli əmi tərəfindən kəstirilib. Allah qəbul etsin. Sağ sağ, sağ. Hə, deməli əziz izləyicilər biz bu günlərim bax bu həyətə 2 qurban əti verəcəyik. Birini bu həyət üçün, birini qonşu həyət üçün. Bacı bu günlərim qurbanlı heyvan kəsildi bizim həyətimizdə. Şəmkirli qardaşımızın nəvəsi dünyaya gəlib. Şəmkirli qardaş bax sizin də Aliyə qurban ətindən pay edirik. Allah qəbul eləsin, canların sağ eləsin. Çox sağ ol, bacı, çox sağ ol. Sağ ol. Şirin ağzına. Sağ ol. Onda o qonşunuza verərsən, sahədən gələndə deyərsən özün. Sağ ol, çox Allah sağ ol. Qəbul eləsin. Çox sağ ol, bacı. Deməli, əziz izləyicilər, növbəti yenə 2 qurban payını 2 ailə üçün verəcəyik. Raf qardaş, zəhmət olmasa hər 2 Aliyə Allah qəbul etsin, desinlər. Amin, amin. Deməli, əziz izləyicilər, bax, səhər saatlardır. Yəni, kənd sakinləri gündəlik təsərrüfat işində olduğu üçün yəni, biz həyətə daxil olmuruq. Ona görə daxil olmuruq ki, çünki həyətdə yəni, bizim gəlin bacılarımız olur, biz lentə götürmürük, müəyyən alələri lentə götürmürük. O nöqtəyə nəzərdən, yəni biz həyətin çölündən bax bu işi həyata keçirdirik ki, yəni bizim bacılarımızı biz lentə götürməyək. Deməli biz növbəti qurban ətimizi bax bu Aliyə verəcəyik. Rafiq, qardaş, özün deyərsən də, deyərsən bacı. Bu günlərim Şəmkirli qardaşımız tərəfindən kəstirilibdir. Xeyir duasını inşallah edər. Deməli, növbəti qurban ətimizi Bənövşə nənəmiz üçün verəcəyik. Ver, Rafiq, rəhmət olmasa. Bənövşə nənə, sabahın xeyir. Bu gün həyətimizdə qurbanlıq heyvan kəsilib və sizin də Aliyə pay etdik. Çırağ eləsin, ömründə uzun olsun ki, sən ki bu kimsə kömək durursan, ha, başım bir bir çilim ki. Mən yox, xayiş edirəm, mən yox, Azərbaycanın qəhrəman oğulları. Sən də səbəb durmuşsan da, səbəb duran da ömrün olsun, Azərbaycanda da Allah kömək dursun, nə bilim, nə deyim? Çox sağ ol, mənə, çox sağ ol, şirin ağızla. Sağ ol, Allah, Allah da belə qabil eləsin. Amin inşallah, Allah amin inşallah. Allah qabil eləsin, sağ ol, ay. Çox sağ ol, Allah razı olsun. Sağ ol, sağ ol. Deməli, əziz izləyicilər, növbəti qurban payımızı Xəyəmşin alətində gətdik. Bacı, sabahınız xeyir olsun. Deməli, Bəsən bacı, bu gün də bizim həyətimizdə qurbanlıq heyvan kəsildi. Bugünkü qurbanlıq heyvanımızı Şəmkirli qardaşımız nəvəsi dünyaya gəldi. Allah sizə də qismət etsin. Allah qəbul eləsin, gözü doluncan versin, ürəyinə görə başından töksün. Çox sağ ol, bacı. Xahiş edirəm, bizim qurban ətimizi qəbul edəsiniz. Çox sağ ol. Xəyəmşin ana. Yatıflar. Salam mı deyərsiniz? Sağ ol, qurban olun. Sağ ol. Qızaq dolu salamı göndərən sağ olsun. Sağ ol, sağ ol. Çox sağ ol. Deməli, əziz izləyicilər, Bəsən bacımız yenilik elibdir. Bu həyətdəki qumu, bax bu hissələrə, yəni evin bu hissəsinə verib ki, qoy gözəllik olsun. Gedək Rafiq, gedək İlhami anamızın da qurban etini verək. Ha. Ürəyimdən xəbər verir, bizim badımcan dolması verir. Necə? Badımcan dolması. Badımcan, istot pomidor varındır. O varımdır. Yoxunsa alım getirir. Varımdır, sağ ol. Sən Allah var. Allah haqqı var, sağ ol. Ha, oldu. Yoxsa yəni gələndə alım getirir. Yox, sağ ol, var. Oldu. Allah ürəyinizə görə. Çox sağ ol, şirin ağızla. Sağ ol, qurban olum, çox sağ ol. Vay, o bir dəqiqə, bir dəqiqə, bəsən bax. Hə, bir saniyə, bir saniyə, bir saniyə. Vay, bu yadıma çıxmışdı. Rafiq, Rafiq, kitabı gətirsiniz. Sizə 1000 rubl pul göndərdilər. Deməli, qoy deyəcəm kim göndərdi. Bir saniyə kitab gətirsin, verəcəm özünüzə, xəyəmşi bilməsin. Siz ol gətirin otur. Yox, yox, gedirəm. Bir saniyə. Deməli, bax, bəsən bacı, bunu, bax, bu 1000 rubldur. Bunu Rusiyada, Moskva şəhərindən, dostlar evinin
Halleptik tarafından gönderdik. Bunlara mən bahisi kurban. Sağ olsun. Allah mürəbəzin versin. Başlarından koysun. El onlar ki xeyyamı yadasal, Allah da onları yadasal. Orada deməli 50 qəpik pul edir, 50 qəpik. Qəpim olmadığı için kaldı, 25 manat ödədim, 50 qəpik. Mən sağa verəsin. Yox, mən verəsiydim, yani banka getməmişim hələ. Cibimdə qəpik olmadığı için 25 manat ödədim. Halal xoşumuz, nələ yoxdun onda yox. Yox, sağ ol. Allah razı olsun. Allah sizlə razı olsun. Çox sağ ol. Sağ ol. Deməli, həz dəzlər növbəti qurbanımızı İlhan'a verdik. Damana, bugün də həyatımızda qurbanlıq heyvan kəsdirdik. Allah qəbul etsin. Amin. Bugünkü qurbanlıq heyvanımızı Şəmkirli qardaşımız tərəfindən kəsdirilibdir. Allah nə muradı var, nə niyyətə kəsə Allah qəbul eləsin. Amin. Allah ona kömək görsün. Üzəsin Allah başımla görsün. Sizinlə bilə. Bütün bu oruç tutanların orucunu təbrik edirəm. Canlarını Allah sağlasın. Mən muradları var Allah yerinə yetsin. Deməli İlham mənə səhər-səhər həyatımızda izləyicilərimiz için elan eləmişəm və sizin için de elan edirəm. Dünəndən indiyənə qədər 11 nəfər şəxs tərəfindən evimizin tikintisinə maddi dəstək olubdur. Qoy səhər-səhər şad xəbər deyim. Deməli bizim bildiyin kimi ustamıza 700 manat pul vəsait borcumuz vardı. Həmən vəsaiti də biz yığmışıq əlavə olaraq. Allahın canları sağ olsun. Allah var. Göydəsi Allah hamısına kömək olsun. Amin. Ustamızın 700 manatını da verəndən sonra hələ əlimizdə 88 manat pul qalacaq. Qısa olaraq deyəcəm kimlər tərəfindən göndərəcək. Özün səhər-səhər bax bu səhərin gözəl çağında dua elə Allah Taala'dan o insanlara, o insanların varlığına, o insanların bu həyatda yaşamağına Allahdan dua elə ki bizim amin, amin Allah, amin. Arxamızda, dayağımızdadırlar. Deməli bax bacı. İlham ana. Bizə səndir. Hə. Bax, deməli, Ukraynanın Kiyev şəhərindən bir qardaşımız 100 dollar pul göndərir evimizin tikintisinə. Bakıdan, üzr istəyirəm, Şirvan şəhərindən bir gözəl qardaşımız 20 manat pul sərfi göndərir. Rusiyadan, deməli, bir qardaşımız Sibirdən Kemerov şəhərinə 2000 rubl pul vəsaiti göndərir. Rusiyadan, Moskvadan Domtres dostlar evindən, yəni bizim Azərbaycan dildə dostlar evindən 5000 rubl pul vəsaiti göndərilibdi. Moskvadan deməli Göyçə mahalından Fatimə nənəmiz 3000 rubl pul vəsaiti göndərilibdi. Deməli Qazax rayonunun Çaylı kəndindən Nizat Zamanoğlu 1000 rubl pul vəsaiti göndərilibdi. Nurlan Zamanoğlu, Nizat qardaş salam göndərdi sənə. Sonra deməli Moskvadan Şəkinin Kiçik Dəhnək kəndindən bir qardaşımız 1000 rubl pul vəsaiti göndərilibdi. Surqutdan, Qovlardan bir qardaşımız, deməli İlhamə ana, 1500 rubl pul vəsaiti göndərib. Qardaş qeyd edir ki, 1000 rublunu evin tikintisinə sərf eləyim, 500 rublunu Niyamədin qardaşımız üçün. Deməli, bir qardaşımız Lənkəranlı qardaşdır, yəni özün bilirsən hansı qardaşdır, yəni onu mən sizə demişəm, qardaş videoda ümumiyyətcə onun göndərdiyi yardımı çəkilməsini istəmir, bax o qardaş. Yenə 3000 rubl pul vəsaiti göndərilibdi. Və Moskvadan Gədəbəy rayonunun Arıqdam kəndindən bir gözəl qardaşımız 2000 rubl pul vəsaiti göndərdi və yenə Gədəbəy rayonunun Arıqdam kəndindən eyni kəndin sakinləri biri 2000 rubl, biri 1000 rubl pul vəsaiti göndərdi. Bax İlham ana. Əsəd ustamıza 700 manat borcumuz var. Bu günlərim 700 manatı tam ödəyəcəm bu günlərim. Əlimizdə əlavə olaraq 88 manat pul qalıb. Və deməli, Xəqani qardaşla dünənlərim danışdım telefon vasitəsində. Xəqani qardaş qeyd etdi ki, siz materialınızı alın, ayın 20-sinə kimi gəlib evimizin üstünü təmənnasız olaraq vuracam. Deməli, Tumaslı kəndindən Tahir əmimiz var, patriotasyon əmi. O da qeyd etdi ki, gəlib torpağın tökülməsində təmənnasız olur. Bir sözlə, vaxtım azdır. Bax, qısa olaraq çatdırdım. Nə ürək sözüm var, buyur. Allah onların canlarını sağ etsin. Arzularını Allah yerinə etsin. Nə muradlar var, Allah onları yerinə yetsin, Ayşən. Allah hamının dadına yetsin. Kim ki nurlana, niyamətinə kömək durur. Göydəsi Allah onların canları sağ olsun. Uzasın Allah, həmişə başından döksün. Amin, bacı. Sən də Allah canını sağ eləsin, atana rəhmət. Çox sağ ol. Sən də canını Allah sağ eləsin, ayraq. O, cavan atana rəhmət eləsin. Çox sağ ol. Kim ki kömək durur Allah onların canını amin. Sağ eləsin. Kömək durana da, kömək dura bilməyənə də. Hamısına. Bax, insanlar var ki, millinlərlə insanın ürəyindən keçir kömək eləyə. Maddi vəziyyəti imkan vermir. O insanların da Allah qazandı. Muradlar var Allah yerinə. Amin, amin inşallah. Bu oruçluq yiyəsi kişi. Amin inşallah. Oldu, oldu. Çox sağ ol, Allah razı olsun. Sağ ol, sağ ol. Neçə? Nə vaxt başlayar?
Deməli, əziz izləyicilər, mən bayaqlara hesabat verərkən rəsmi ananın evinin alınması üçün orada mən bir məsələni qeyd etdim ki, deməli bizim Tümen şəhərindən Cəllabatlı qardaşımız 2500 rubl pul vəsaiti göndərib ki, İlham rəsmi ananın övladları üçün un alınsın və yerdə qalan məbləğə ərzaq məhsulları alsın. Biz həmən məbləğlə bu günlərin bax burada Azad qardaşın marketindən biz qardaşın arzusunu, istəyini yerinə yetirəcəyik. Təkrar edirəm. Deməli Tümen şəhərindən Cəllabat rayonunun Bayxanlı kəndindən qardaşımızın göndərdiyi 2500 rubulla biz adını çəkdiyim ərzaq məhsullarını və unu alıb aparıb rəsmi ananın övladları üçün verəcəyik. Deməli, Azad qardaş, bizim əlimizdə 2500 rubul var. Onu xahiş edirəm, bizim manata çevirəsən. 2500 rubulu vuraq 25 manat 40 qəpiyə kursuna. 63 manat 50 qəpiyə. İndi bizə 63 manat 50 qəpiyə ərzaq verəsən, onun içərisində bir tay un olacaq. Onun qiyməti neçədir? 27 manat 50 qəpiyə. Ay yaşa, bir dənə zəhmət olmasa bizi yollasaq. Başla. Qardaş, bizim aldığımız məhsulları xahiş edirəm, ucadan denən unla başlayaraq. 27 manat 50 qəpiyə bir tay 50 kiloluq un götürmüşəm. Hə. 60 qəpiyə bir dənə duz götürmüşəm. 28 un. 4 manata bir dənə kiloluq qət götürmüşəm. 32 manata 5 manata bir dənə çempion çayı götürmüşəm 250 qramlıq. 37 manata un qəpiyə. 1.70 1.70 3 manat 40 qəpiyə 2 kilo yumru düyü götürmüşəm. 40 manat 50 qəpiyə. 2 manat fesof götürmüşəm. 42 manat 50 qəpiyə. 2 manat 40 qəpiyə də 2 kiloqram makaron götürmüşəm. 45 manat cəmisi. 45 manat. Əlimizdə nə qədər pul qalır bizim? 63 manatdan çıxar 45 manatı. 63 manatdan çıxar 45 manatı. Əlinizdə 18 manatınız qalır. Ay stol, ay stol. Hə, qardaş, necə oldu qardaş? Çək bunları götür. Hə, sən onları ver, bizə gedə biraz. Hə, unu və tərəvəz məhsulları alaq. Deməli, əziz izləyicilər, biz ərzaq məhsullarını aldıqdan sonra bizim əlimizdə 18 manat pul qalır. Onun 4 manatını biz Matagon şoförünə verəcəyik ki, bizim yükü aparsın rəsmi ananın həyətinə. Ona görə Matagonla aparırız ki, orada özünüz də şahidsiniz, yol şəraiti pis vəziyyətdədir. Yəni, Jüqli o yolu gedəndə, yəni, ümumiyyətlə, yəni, Jüqli minik maşınının getməsinə imkan yoxdur. Onun üçün də biz Matagondan istifadə edəcəyik. Yəni 4 manatda Matagona yol pulu verəcəyik. 14 manatını isə kartoşka, soğan, pomidor, xiyar, digər məhsullar alacaq. Əziz qardaşlar, indi bax ola bilsin ki, bax bu rəsmi ana üçün hansısa bir qardaşımız da dünənlərim ərzaq məhsulu üçün maddi dəstək olmuşdu. Əgər biz bugün çəkilişdə o qardaşın göndərdiyi vəsaitlə biz ərzaq almırıqsa, həmən vəsaiti biz yəni evin alınmasına sərf edəcəyik. Sadəcə olaraq bu günləri biz 2500 rubul, yəni qardaşımızın göndərdiyi rubulla biz ərzaq məhsullarını aldıq. Yəni əgər başqa bir qardaş göndərmişdirsə, ma qeyd etmişsə, ola bilsin ki, mən orada unudaram onun ərzaq məhsulu alınması üçün göndərdiyi vəsaiti. Sadəcə olaraq həmən vəsaiti biz evin alınmasına sərf edəcəyik. İndi hal-hazırda bax qardaşımızın Cəllabatlı qardaşın göndərdiyi pulla biz ərzaq məhsulları və tərəvəz məhsullarını alıb aparırıq. Orxan qardaş, bizim aldığımız məhsulları xahiş edirəm, kiloqramını və qiymətini deyəsiniz. Demək, 6 kilo yarım 5 manat kartofdur, 6 kilodur 3 manat soğan edir, 6 kilodur 2 manat yer edir. 6 kiloda bu 4 manatda mı? Rəmsi 14 manat. 14 manat, Allah kömək olsun. Zəhmət olmasa onu Matagona yığaq. Deməli, əzizlərlə, təkrar edirəm, bax, bugünkü bu ərzaq məhsullarını Tümen şəhərində yaşayan Cəllabatlı qardaşımız tərəfindən alınıbdır və aparılıb, inşallah, rəsmi ana üçün çatdıracaq. Sağ ol. Akif, arxamca gələrsən. Hə, ərzaqları da götürək, yaddan çıxmasın.
Aha, neyse kalmayız. Yok yok yok, erzak burada, un burada, kartof, soğan, pomidor koyar. Eyvallah. Arkamıza gelersin. Olur. Kardeş. Demeli kardeş, bu günlerimiz sizin hayatınızı, hem de kurbanlık heyvanı, etini getirmiş, öyle resmi ana özde gelir. Tesadüfen. Çok güzel, onu da böyle resmi anayla sohbetimizi devam edelim. İlyas Balahan'ı. İlyas. Nasıl? Ay sabahınız hayır, sabahınız hayır. İlyas necesin? Ne var ne yok? İnşallah İlyas, uzak başı 10 gün yatasınız burada. Allah korusun. Resmi ana sabahın hayır olsun. Necə olsun, ne var ne yok? Sağ ol. Deyəsən bizi gördünüz, qayıtdınız. Hə, burada yaxındayıq, ona görə gəldim. Deməli, rəsmi ana, vaxtınızı çoxalmayacaq, onsuz da vaxtımız azdır. Deməli, bu günlərimiz sizə həm qurbanlıq əti gətirmişik, Şəmkirci qardaşımızın bu günlərim nəvəsi dünyaya gəlibdir, onun üçün də qurbanlıq heyvan kəsdirdi, sizə də qurban əti gətirmişik və görülən ərzaq məhsullarını Tümen şəhərində yaşayan Cəllabatlı qardaşımız tərəfindən alınıbdır, yəni vəsaiti qardaşımız göndərib 2500 rubl. Bizdə lazım olan ərzaq və un almışıq, yəqin ki, təxmini almışıq, yəqin ki, tələbata uyğundur, qətdi, çaydı, nə bilim, makarondur. Bir sözlə də, yəni, gözümüzə dəyən ərzaq məhsullarını almışıq, yəni, pulun miqdarında. Evimizin artıq, sizə birdən də şad xəbər deyə bilərəm, evimizin artıq 3000 nə qədər vəsaiti qalıbdır. 15000 nə qədərin yığmışıq, yəni kitabda olduğu üçün mən konkret rəqəm deyə bilmirəm. Artıq sizə göz aydınlığı verə bilərik. 10 günə yəqin ki, burdan xilas eləyəcəksiniz. Uzadan səhər-səhər, bax bu səhərin gözəl çağında bir qəhrəman oğullara, xeyirxalq insanlara. Bu əziz günlərin hamısı təbrik eləyirəm. Necə belə bayramlara çıxsınlar. Arzum budur ki, namaz qıranlarımızın, namazları qəbul olsun, oruç tutanlarımızın Allah həmişə oruçlarını qəbul eləsin. Amin. Bax bu yardımı yollayan insanlarda. Mən ona çox sağ ol deyirəm. Allah uzasın həmişə başından töksün. Artıq nə deyim, Allah mən də buradan çıxım. O təzək bəhlədə, bax bu gələn adamlarımı mən orada, bax belə xoş üzlə qarşılayım. İnşallah, inşallah. Burada indi qarşılaya bilmirəm. Allahın köməkliyini o təzə öydə qarşılayaram. İnşallah. De görüm, İlyas, abadımızdan dolmaz pişirə bildi. Pişirdim də, yedi də. Yedin İlyas, xoşun gəldi. Hə. İndi nə ürəyin istəyir? Nə istəsə, bu ətdə var, Allaha şükür, yağda almışı, hər bir şey var. Nə ürəyin istəsə, ana pişirəcək. Heç nə, rəsmi ana, çox vaxtınızı almırıq, bizim də vaxtımız azdır. İnşallah 11 nəfər şəxs evimizin alınması üçün 11 nəfər şəxs pul göndərdi. Mən gedib həmən pulları çatmalıyam. 11 nəfər şəxs sizin evə, 11 nəfər şəxs İlham ananın evi üçün. Yəni 22 nəfər şəxsin göndərdiyi vəsaitləri mən bu günləri gedib çatmalıyam. Onun üçün də çox burada vaxt itirə bilməyəcəm. Qurban ətimizi də ver, Rafiq qardaş. Və kömək eləyin, ərzaqları düşür deyən biz dərhal işimizə davam edək. Nəsə kəsirdəd var rəsmi yəni evdə? Yox, elə yoxumuzda, hər şey var öydə. Şükür. Yəqin ki, qazımız da doludur, hə? Doludur, bu günlərimi doludur. Tamam, biraz ehtiyac, 30 manat pul lazımdır. Nəyə, məsələn? Günlərimin əlində işimi sən özüm bilirsin. Ha, problem yox. Hə, məhkəməliyə gedəcəm. 30 manat? Hə, 30 manat lazımdır. İndi sözün düzü üstümdə yoxdur, rəsmi yəni, bax. Cimdə mənim 1 manat dəqiqə pulum yoxdur, çünki bütün vurulan pullar hamısı bankdadır. Mən inşallah bankdan götürəcəm. Yəqin ki, sabah gedə bilməzsiniz, məsələ məhkəmiyə. Fərqi yoxdur, sabah da gedərəm. Sabahlarım yenə sizə qurban əti gətirəcək, yenə gələcək. Sabah gələndə verərəm 30 manat, narahat olma. Hə, oldu, rəsmi ana. Gedirəm sabah inşallah, gələndə 30 manat da verəcəm inşallah. Salamat qalın. Deməli, əziz izləyicilər, artıq biz bildiyiniz kimi, özünüzdə gördünüz, qurbanlıq ətimizi payladıq və rəsmi ananın övladları üçün bizim Cəllabatlı qardaşımız göndərdi vəsaitlə ərzaqları aldıq və dərhal gəldi, bayaq qeyd etdiyimiz kimi, deməli, göndərilən yardımları, yəni pul yardımlarını bax, bankdan çıxarda, biz burada məcburuz ki, çəkilişimizi yekunlaşdıraq, çünki bizim bankdan 2 saatlik işimiz var.
Əgər biz banca işimizi tutarmağını gözləyib və çəkilişimizi davam eləsə, bizim videomuz çox gecikəcək. Onun üçün də mən burdan məcburam ki, çəkilişimi yekunlaşdıram. Deməli, əziz izləyicilər, mən bayaq hesabatda qeyd etdim ki, 2500 rubl Cəllabatlı qardaşımız rəsmiyyə ananın övladları üçün ərzaq məhsullarının alınmasına pul yardımı göndərmişdi. Mən sadəcə həmən 2500 rublu cəm şəkildə evin alınması üçün qeyd etdim. Sadəcə sabahki çəkilişimizdə Allah buyursa həmən 2500 rublu yəni bugünkü cəm məbləğdən çıxacağım. Çünki həmən vəsaiti biz ərzağa istifadə etdik. Sabah inşallah qeyd etdiyim kimi həmən 2500 rublu çıxacaq. Və hal-hazırda bu dəqiqə bax bizə yenə 40 manat pul vəsaiti gəldi Bərdə rayonunun kəndlərinin birindən. Mən kitaba qeyd eləmişəm. İnşallah sabahki çəkilişimizdə mən qeyd edəcəm kim tərəfindən. Mən sadəcə olaraq burdan Azərbaycanın qeyrətli oğullarının, qeyrətli insanlarının qarşısında baş əyəcəm. Bax Bərdə torpağında qeyrətinizin, namusunuzun qarşınızda baş əyirəm. Allah Azərbaycanı qorusun. Allah Azərbaycanın mərd oğullarını qorusun. Hər birinizi öpürəm, hər birinizi bağrıma basıram. Qeyrətli oğullar. Allah sizlərdən razı olsun.